Bugün Krakow'dan Praga gedirəm, yəni Çexiyaya. Bu arada Kafkanın da başıdır bu. Diviş, diviş. Tomizio, we are in Prague. Dağılışın. Davay, davay, dağılışın. Kuk, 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 kuk. Hət çəkirli və şir gəlir. Bugün Krakow'dan Praga gedirəm, yəni Çexiyaya. Vaxt var idi, kənd kənd gəzirdim, nə bilim, gedirdim şeyə, adı nədir? Boradgaha, nə bilim, Gəncənin kəndlərinə, hər hansı bir yerlərə gedirdim. Bu günləri Qaqan gedir Praga. İndi bilmirəm, buradan minəcəm yoxsa buradan? Buradan minəcəyik, davay. Prius'tu da, qənətli Prius. Gördüyünüz kimi ucuz, manıqdır. Biz 23B'de oturmalıyıq da. 23B hansıdır? 25, 24, 23. Sonunda gəldim, çatdım Praga. Biraz yolumu itirdim, ora getdim, bura getdim, amma tapdım. Bu arada bu şəhər Kafkanın da şəhəridir. Kafka bilirsiniz, yazar Kafka. Onlar haqqında bilgilər verəcəm sizə. Hamısını bilgilərin sizə tık tık verəcəm. İlk öncə hostelə gedim. Əşyalarımı qoyum, sonra çölə çıxım. Bu arada Kafkanın da başıdır bu. Gördüyünüz kimi. Normalde bu böyle dönüb eləyir hər saat başı, hər dəqiqə başı. Burada bir qardaş var idi, hani o. Mənə başa saldı, dedi ki, bəs belə belədir. Onun verdiyi bilgini sizə verirəm. Sonra yazmayın ki, qaqayı, o səhv bilgidir axı. Səhv bilgidir, düzəlt, yorumda oxuyum səni. Nəysə, hostelə getməliyim, haradan gedəcəm, onu tapmalıyam. Küçələrə baxın bir dənə. Küçələrə baxın, he. Superdi və turist doludur həftiçə olmağına baxmayaraq. Bu şəhərə aşiq olmamaq əldə deyil, əldə deyil. Sifatı baba bir dəcə, necə gülür. Buna baxın. Mənzərə də özüdür. Özüdür ki, var. Burası Targovsudur, bax getirəcəm. Bax, ora körpüdür, ora da aparacam. Səhv etmirəmsə körpüdür, Karl körpüsü olmalıdır. Hər yerini gəzdirəcəm, amma burada öküz kimi yolun ortasına keçməyək. Vay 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 Prag. Gəldik dünya gözüyle Prag'ı da gördü ya. İlk önce hara gedirdik? Hostele. Hostele gedək yerleşik. Çıxacaq şəhəri alt üst eləməyə. Diviş diviş. İlk olarak hostelimin mənzərəsini göstərim. Tam mərkəzdədir. Buradan bu tərəfə getdiyim vaxt yenə mərkəzdir. Düz də getdiyim vaxt mərkəzdir. Sola da getdiyim vaxt mərkəzdir. Ən yaxşı yerdədir yani otel. Hi guys, can I take video? Hello. Yes, yeah, of course. David, sorry, what's your name? Alex. Alex. David and Alex, İspanyoldular. Nice to meet you, we are in Prague. Prag'da böyle otaqda qarşılaşdıq. Mən indi çıxıram çölə. Qəşəng video olacaq, məncə sona qədər izləməz. Hazırda Prag'ın Targovusundayam. Buranı bir göstərim sizə, sonra irəliləməyə başlayayım. Arxadakı bina bu arada müzeymiş, mən səhv məlumat verdim bayağı. Prag'dan çox xoşum gəldi, çünki Prag Hitlerin bombalamağa türklər demişkən yani qıyamadığı şəhərdir. Kafka burada yaşayıb. Bir günlük vaxtım var burada, bir gün gəzəcəm, əlimdən gəldiyi qədər sizə bir şeylər göstərməyə çalışacağım. Müzeyimiz də budur, Ukraynaya dəstək olaraq Ukrayn bayrağı asıblar. Valla çaşıb qalmışam, bilmirəm haranı çəkim. Küçənin gözəlliyinə baxın, süperdir. Bir də diqqətimi nə çəkdi? Praqda çox homeless var, boğulmuş var. Əslində Praqın əhalisi 1.5 milyon, 2 milyona yaxındır. Amma dəhşət dərəcədə boğulmuş var, bilmirəm niyə. Məsələn, qaqamın biri də var, oturur orada yerdə. Bu tərəfdə 5-6 nəfər oturmuşdular. Çox şey var, yəni boğulmuş var. İndi sizi aparıram astronomik güləyə. Ora gedim, başa salacam. Nədir, nədir? Çox super bir yerdir. Praqa gəlsəz, gəlin, oranı görün. Bunları götürüb sürə bilirsiniz. Səhv eləmirəmsə 40-50 euro olmalıdır. 4-5 nəfər də verib sürə bilirsiniz. Yəni 50 euronu bölürsünüz 4-5 nəfərin arasında. Praqı o maşınlarla, tırtırlarla turluyursunuz. Deməli, baxın, orada bürçlər də var. Saat da var və bu saatın bir mənası var. Saat küləsi belə bir şeydir. Təpəsinə çıxacaq indi. Burada bir kilisə var, onu da göstərəcəm. Burası Old Town-dur, gördüyünüz kimi. Millət var dəhşət dərəcəsində. Orada bir iki dənə Azərbaycanlı var, tutuzdurmağa çalışırlar. Azərbaycanlıya mə yox. Baxın, burada bürçlərdir. Yuxarıda saatdır. Bu dünyadakı üçüncü astronomik saatdir. Daha doğrusu üç dənə köhnə astronomik saat var. Bu da onlardan birisidir. Yuxarıdakı iskelet var. Bilmirəm, görsənir, görsənmir. O ölümü təmsil edir, bu kibri təmsil edir. Onun yanındakı, deyəsən, diqqətimi nəyəsə təmsil edir. O birisi də, deyəsən, zənginliyi, əyləncəmi təmsil edir. Belə mənası olmalıdır hər birinin. Tam olaraq mən də bilmirəm. Burada Old Town'dur. Baxın, bir dənə homeless daha var. Hə, dəhşət homeless var ya. Old Town.
Gəldiniz, bu oktanı görəcəksiniz. Petsat. Bu kilisədir, orada gedəcəyik. İki dənə önəmli kilisə var, daha doğrusu üç dənə var. Biri hal-hazırda qarşımdadır, biri də arxamdadır. O birisi kilisə də budur. Bu arada astronomik saatin populyarlığını buradan görə bilərsiniz ki, hamı düzülüb buna baxır. Çünki tarixidir. Bu insanlar da turist. Görün, nə qədər adamlar. Japon da çoxdur, hə? Japon da çoxdur, ərəb də çoxdur, türk də çoxdur. Vabşi, bir sürü millət var. Hər bir saatdan bir, o çıxır, bizdə saatlar var. Quq, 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 quq eləyirdi. O kimi bir də teyma eləyir bu da. Nə qədər qalır? 10 dəqiqə qalır. 10 dəqiqə qaldığına görə bu qədər adam yığılıb bura. Sırf oradakı şeyə baxmaq üçün. Oradan pəncərə açılır, oradan bir şeylər hərəkət eləməyə başlayır. Görsünüz, orada bir şeylər keçir, heykəllər balaca. Bu qədər adam da onu gözləyir. İndi də çan salır. Dağılışın. Davay, davay, dağılışın. Vay, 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 vay. Din kilisəsinin içində belədir. Turistlər var, Japonlar var. Japon xala yatıb da. Bilmiyorum, göz açıq deyə bağladı, xalam yatıb. Kilisənin içində belədir. Bu arada sizə o bilgiyi verəcəkdim ki, Çexidə yaşayan insanların %60-%70-i ateistdir. Hal-hazırda Praqda olan kilisələrin demək olar ki, %90-ı sadəcə teatr, opera və bunun kimi fəaliyyətlərdə istifadə olunur. Bu kilisədən çıxdığında bu kilisə 14-cü yüzyıldan qalma bir kilisə olmuş. Burada da Tay masajı var, Tay. 9 euroya, daha doğrusu 10 euroya, 9.99-a. İçəridə masaj elətdirə bilirsiniz. Tay qızlar var, masaj eləyirlər. Burada da bir xanımın ayağı suya qoyulur. Mankendə bu. Bilirsiniz də, Tay masajı çox məşhurdur. Valla, ortam gözəl, ortam qəşək. Və qarşınızda Tarıl köklüsü. Daha doğrusu girişidir, indicə bu köklüdən keçəcəyik. Bu körpünü də səhv eləmirəmsə 13-cü, 14-cü əsrlərdə tikiblər. O dövrün ən profesional köprülərindən imiş. Ona baxın, bir xılım adam gəlir. Hə, çəkirli bəşir gəlir. Qarşınızda Karl. Bu Karl tişdirib bu körpünü. 30 dənə bir heykəl tipi deyirlər. Bilənlər varsa yazsın, çox qəribə bir adı var. 30 dənə körpüdə heykəl var. İndi qıraqdan da göstərəcəm, körpünün üstünə də çıxıb göstərəcəm. Bunları nəzərdə tuturam, yəni 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 30 dənə oxşum körpü var burada. Şey var, heykəl var. Bu da Visla çayıdır. Bu Visla çayı da Krakovdan dolanır, gəlir. Aa, burada Parisdəki kimi şey var. Hə, okey. Sevgililər gəlir, belə şeylər eləyir burada. Kilit deyirlər də özlərin bura göyə. Belə bir şeydir. Amma Parisdə var, mən şəkillərdə görmüşəm. İnşallah Parisdə də gedəcək. Onu dəhşət daha çox. Bayaq dedim, mən sizə bu körpü üstündə 30 dənə heykəl var. Gotik deyirlər, səhv eləmirəmsə. Gotik heykəllərdir. Baxın bunlar. Canım istəyirsən. Gotik. Gəzərkən. Bu zaman çevirin. O burada da var. Gotik heykəllər də var. Yəni... Fiturüstik. Aa, bu tərəfi də göstərim sizə. Bu tərəf də petsatdır. Buna baxın ya. Vay, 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 vay. Super. Bu kötüklər nə üçündür? Çox maraqlıdır. Zəhmət olmasa videonu bəyənin. Bu mənim üçün çox önəmlidir. Gəlirəm bura, əziyyət çəkirəm. Bilirsiniz nə temadır? Bura gəlib əlib sürsünüz, sürtəndən sonra bir də Praqa gələcəksiniz anlamına gəlir. Yəni belə bir inanc var. Bura sürtdüyün əlini var. Sonra ora sürtəcək də, xalam icazə versə sürtəcək. Burada əlinizi sürtürsünüz ki, Praqa bir daha gələk. Mən belə oxumuşam, bu birisi deyir urzu verir, bu birisi deyir uğur verir. Buradan gedəcək bir dənə katedral var, o katedrala... Bir balaca problemimiz var, o da odur ki... Deyəsən, mən itmişəm. Həqiqətən itmişəm. Baxın, ora getməliyim, o qara yer görsənəri. Dedi, buradan mı get, buradan mı get? Deyirəm, başa düşmürəm səni. Mən düzəməlli ingilis dilində də başa düşmürəm. Öz dilində çəkcə danışır. Nəsə, axırda dedim, əlinlə göstər. Allah, bu pləkənləri çıxırıq katedrala getmək üçün. Bildiyim qədərilə, xristiyanlarda belə bir inanış var ki, kilisəni falan çətin yerdə tikirlər. O kilisəyə gedənə kimi yolda əziyyət çəkirsən, ha. Vay, bu nədir?
O əziyyət səni günahlarından arındırır, günahlarından təmizləyir. Oh. Hə, belə nə qədər günah işləmişik, zəhrim yarıldı. Gəldim ki, sənin qabağına, amma kilisə bağlıdır. Vay, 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 nə qədər şey görsənir. Dizayn, qaqa. Futuristik. Ona baxın, Hogwarts oxşuyur ya. Bunun içi necəymiş görəsən. Aziz Vitus katedralıdır bura, 14-cü yüzyıldan qalmadı. Bir çox mimari olub, bir çox inşaat görüb, yəni ona görə fərqli bir... necə deyərlər, gotik, gotik deyirlər buna. Bax, belə bir şey gotik deyirlər. Gotik inşaatlar olub. Və ən maraqlı yeri də bu gördüyümüz gül pəncərə deyirlər buna, gül pəncərəsidir. Burada 10 dənə çan var türklər demişən, yəni bizdə zingrov mu deyirlər ona, nə deyirlər, yəni bildiz də, yəni çan. Ən böyüyü və ən ağırı da 16 tonuymuş, 16 ton ağırlığında bir çan. Aziz Vitus katedralı. İçinə girəmədik, amma... Mən təş deyiləm, bunlar da sinə girəməyib. Bu arxamda gördüyünüz yer prezident sarayıdır. Deməli, orada bayraq olsaymış yuxarıda, prezident buradadır deməkdir. Yox, bayraq yoxdursa, aşağıdadırsa, prezident burada deyil. Çexlərin bir şirniyyatı var, üstünə belə ice krimli, dondurmalı bir şey eləyirlər. Onu göstərim ilk öncə. Deməli, belə bir şeydir. Bakın, pişirirlər, üstünə dondurma qoyurlar. It's up to you, it doesn't matter. Number 4, chocolate. Number 4. Belə bir şeydir göründüyü kimi. Altındakı yeyilir, üstündəki də dondurmadır. Mən şokoladlı bir ice cream alım. Dans edən binadır. Praqın çox sembolik bir binasıdır. Hollandalı şirkət tərəfindən tikilib. Amma praqların çox xoşuna gəlməyib bu bina. Amma gələn turistlərin dəhşət xoşuna gəldiyi üçün praqlılar da qəbul edib. Bu normal yaşayış binası deyil. Üstündə bar var, altında kafe var, ortasında da nə var bilmirəm. Belə əyri bir binadır. Sadəcə binanın bu tərəfi əyridir və buna dans edən bina deyirlər. Çox məşhurdur. Ona görə mən də düz 2 kilometr ta o tərəfdən yeri-yeri bura gəldim, sadəcə bu binanı göstərmək üçün. Belə, binanın heç bir məqsədi, mənəviyyatı, heç bir şey yoxdur. Gəldim hostelə, özümə yemək hazırladım, bir 20 dəqiqədə yatdım. Belə bir makaron hazırlamışam gənclər. Burada da pomidor var, çörək var. Bunları vuracam bədənə. Ən minimal yemək budur. Burada hamı, gəzənlərin hamısı bundan yiyir. Ən rahat başa gələn doyurucu budur. Makaron. Suyunu da axırda elisin içirsən. Buralarda məsələn adamlar dayanır yolun qıraqlarında. İndi çəkməyə qoymurlar. Əsasən də qaradərli dostlarımız dayanır. Çağırır, deyir ki, məsələn free nə bilim nə var. Yəni pulsuz. Gəl filan yerə. Girirsən ora, qiymət hesab kitab olursa 500 euro olur. Qızlar da eyni şəkildə çağırırlar. Yəni, burada bu sistem yayğındır, hətta digər ölkələrdə daha yayğındır. Palit eləmədən göstərməyə çalışacağım. Qaqamlar gəlir, deyir, darling, darling for you. Zat belə bir şeylər deyir. Keçəcəm yanlarından ki, başqa şey üçün danışıram, orada diyanıblar. Əllərində də kağız var, əsasən kağızdan istifadə edirlər. Mənim qardaşımın əlində zontik var, o bursa əli cibindədir, gəzir. Eyni şəkildə, bu sağ tərəfdə də var. Bazontik var əlində. Yəni qaqamlar burada bazar qurublar konkret, kluba çağırırlar. Orada bəlkə də sən o darlingi tapanmırsan. Baxın, məsəl üçün yaxınlaşır. Darling deyil. Bir darling for you. Sən üçün, məsəl üçün bir qadın, adım belə bu mayanaya gəldirəm ki. Bax, burada da, arxamda da, sol tərəfimə baxın. Yaxınlaşırlar, deyirlər ki, bəs filan yerə gedəsən, belə yerəsən, oturasan, filan şeylər pulsuz olacaq. Pişirirlər yəni, altdan. İki qaqam yenə dayanıb burada, arxalarını çevirirlər mən gələn kimi. Burada da qalıb bir qaqam. Burada da var, hər yerdə var. Bir də bizim qaldığımız yerin altı bildiyim mən bunu yeni kəşf eləmişəm. Sauna klub. Baxın, biz onun üstündə qaldıq, əlaqəmiz yoxdur. Amma içərdən belə donda, xalatda xalalar düşür aşağı. Sonra çəkiyiz.
bilmirəm, gördüz görmədiniz. Hem o idi yani bayağı ki.